Selam. Bu videomuzda Excel'de yenice istifadəyə verilmiş image funksiyası haqqında söhbət açacağıq. Əvvəla nəzərinizə çatdırmaq istəyirəm ki, hal-hazırda image funksiyasından subscription üzvləri və hansıları ki, Office Insider'a üzv və xüsusilə beta channel'dan istifadə edirlər. Yəni, bu istifadəçilər image funksiyasından istifadə edə bilərlər. Gəlin öncəliklə image funksiyasının sintaksisi haqqında məlumat əldə edəyəkən. Əgər fikir versək, sintaksisdə source görürük. Source bu, şəklin yerləşdiyi URL-dir. Alt text, sizing, height və width kimi komponentlər də bunlar məcburi deyil, şərtidir. Amma alt textlə extract edəcəyimiz şəklə hər hansı bir ad verə bilərik. Sizing dedikdə isə çəkəcəyimiz şəklin xanaya uyğunluğunu və yaxud da hər hansı bir boyuta uyğunluğunu təmin edə bilərik. Yox, əgər biz bunu özümüz müəyyənləşdirmək istəyiriksə, yəni şəkilin ölçülərini, o zaman hündürlük və genişliyi piksel olaraq təmin etməliyik. Mən misal üçün My Data Summit deməli saytından bir şəkil, yəni ekstrakt eləməyə çalışacağım. Burada My Data Summit'in təşkilatçılarından biri İlqar Zərbəliyev. Sağ düyməni tıklayıb, copy image address dediyimiz zaman və sonradan Excel faylına əgər geri dönüş əldə etsək, gəlin buraya yazalım source, yəni mənbə faylı və həmin kopyaladığımız URL-i buraya yenidən paste edək, yəni yapışdıraqım və bu xanaya tutalım ki, biz həmin bu URL-də olan şəkili çəkmək istəyiriksə, o zaman xanaya gəlib, bərabər deyib image yazdıqdan sonra source olaraq bunu göstəririk. Vergül deyirik. Alt text olaraq isə dırnaq içərisində, yəni ikili dırnaq içərisində İlqar Zərbəliyev yazdıqdan sonra dırnağı bağlayırıq. Vergül deyirik. Və sizing hissəsində, məsəl üçün 0 fit cell deməkdir, 1 fill cell deməkdir. Yəni 0 xanaya görə uyğunlaşdır, yerləşdir. Fill cell xananı doldur. Original size, yəni əsas ölçüsü nə qədər nəsə olsun. Və 3 yazsaq isək, biz piksel və yəni hündürlük və genişliyi piksel formatında verməmiz lazım olacaq. Gəlin biz 0 ilə davam edək və mötərizəni bağlayıb enter tuşuna bastığımız zaman o şəkili burada görə bilirik. Məsəl üçün, əgər fikir versəniz, həmin bu xananın ölçülərini yəni artırıb azaltmaqla biz şəkili biraz daha görünümlü formaya gətirə bilərik. Və mouse-umuzu həmin şəkilin üzərində yəni gəzdirsək, görürük ki, əlavə olaraq, ön izləmə olaraq şəkili də başqa bir, yəni sanki ekranın bəzi başqa hissəsində də görə bilmək imkanımız əldə edilir. İndi isə gəlin başqa bir misalla davam edək. Məsəl üçün, tutalım ki, biz bu yəni range-ə bu sahəyə şəkili yerləşdirmək istəyirik. Gəlin bunu merge, yəni birləşdirək və kənarlıqlar əlavə edək. Və eyni qayda ilə biz əgər deməli My Data Summit saytına yaxınlaşsaq, yəni oraya giriş etsək, Buy Tickets bölməsindən gəlin bunu tıklayalım. Bu səfər isə tədbirə bilet əldə eləmək üçün, yəni biletin yerləşdiyi şəklin deməli adresini gəlin kopyalayalım. Copy Image Address deyəkin və yenidən Excel-ə qayıtsaq, yəni Excel-də buraya o kopyaladığımız URL-i yazalım. Və həmin bu seçilmiş sahəyə şəkili yerləşdirmək istəyiriksə, bərabərdir image yazıb və sonra source-u seçsək, yenə də dırnaq içərisində event ticket desək, ikili dırnağı bağlayıb enter tuşuna bassaq, görürük ki, həmin şəkil bizim seçdiyimiz sahəyə yerləşmiş olur. Ümidvaram ki, bu məlumatlar image funksiyası haqqında sizə maraq oyadacaq və image funksiyası haqqında rəsmi blog yazısının linkini də videonun aşağısında paylaşacağım. Bir sonraki videolarda görüşmək ümidi ilə.